Bayramın 4-cü günündə də Novruz şəhərciyinə maraq böyük olub. Əcəmi Seyrəngahın mədəniyyət və istirahət kompleksinə gələn Muxtar Respublika sakinləri və qonaqlar bayram günlərini mənalı və əyləncəli keçirirlər. Bu təzə illərin, bu təzə günlərin, bu bahar bayramı mübarək olsun. Bu bayramda üzü gülür illərin. Yazın gözəl fəsli mübarək olsun. Nəbatat yuxudan oyanır indi. Güneş tamaşaya dayanır indi. Aləm al yaşıla boyanır indi. Fəslin sərəncamı mübarək olsun. Qış düşür taxtından küsür zimistan. Baxıb məmnun olur, sevinir insan. Bir sovqat göndərir yerə asimən. Belə xoş məqamı mübarək olsun. İlk dəfədir Naxçıvanda belə bir şənlik var. Çox xoşumuza gəlir. Həqiqətən Naxçıvan belə sevinir. Gördüyünüz kimi uşaqlar gətirmiş əylənsinlər. Hər gün fərqli konsert və digər musiqili əyləncəli proqramların təqdim olunduğu bayram tədbirində bugün Babək rayon Xalq Teatrının aktyorları tərəfindən nümayiş etdirilən tamaşalar qonaqlarda əsl bayram ovqatı yaradıb. Durması, ay mənim biri-biri-biri-biri-birinci vəfadarım. Ağa, sənin şərəfuva bir dənə durna vurmuşam ki. Nə vurmuşsun? Durna da. Durna nə də? Ağız kırmağı vermişim. Novruz bayramı Azərbaycanın milli bayramlarından biridir. Bu bayram bizə qədimdən bəri qalmışdır. Bugün bu şəhərcikdə bu Novruz şənliyi mənim çox xoşuma gəldi. Mən bütün Azərbaycan xalqı Novruz bayramını təbrik edirəm. Gözəl təəssürat bağışlayır uşaqlar şənlərini. Biz məktəb olaraq gəlmişik. Babək rayon Bayraq kənd məktəbindən. Çox gözəl. Şəhərcik ərazisində yaşa xidməti davam etdirilir. Qonaqlara hər zövqə uyğun yeməklər və şirniyyatlar, isti və sərinləşdirici içkilər təqdim edilir. Novruz şəhərciyində Naxçıvan şəhərini təmsil edirəm. 21 adda məhsulla iştirak eləmişəm. Bunlardan sarımsaq tozdur, meyvə çipsləridir, nane limondur, kəhliyotu çaydır, məhkəcəli çaydır və bir sıra başqa məhsullardır. Həmçinin bu il öz əl işlərimdə nümayiş etdirirəm, burada sərgiləyirəm. Əhalinin alış qabiliyyəti yüksəkdir, çox yaxşı isti münasibət bəsləyirlər, məhsullarla maraqlanırlar, alış-veriş edirlər, məmnunum, şadım. Biz Türkiyədə yaşayan azərbaycanlarız, dedələr o zaman gitmişəm. Pandemiden sonra da gelememiştik bir türlü. Bu sefer çocuklarımızla geldik. Bütün Azerbaycan halkına, dünyadaki tüm insanlık için sağlık diliyorum, barış diliyorum. Herkes için savaşsız, barış olan bir dünya istiyorum. Bayrama məxsus bəzədilən meydanda quraşdırılan rəngarəng işıqlar axşamlar Novruz şəhərciyinə xüsusi rəng verir. Rəngarəng sayrışan işıqların fonunda musiqi və rəqs kollektivlərinin təqdim etdiyi konsert proqramı maraqla qarşılanır. Navruz bayramı için geldim, şenlikler için geldim. Evet, güzel geçti, güzeldi. Güzel bir organizasyon var, güzeldi. Yemekler olsun, tatlılar olsun, ikramlar olsun, güzeldi. Burada uşaq bağçamız var, bir de diğer müəssisələrimiz var ki, onlara kömək edirik, insanların əylənməsinə kömək edirik. Məsəl üçün, yuxarıda açıq hava sinemamız var, DJ şovumuz var, orada insanların əsasən əylənməsinə kömək edirik. Mən öz növbəmdə bütün Azərbaycanın Novruz bayramını ürəkdən təbrik edirəm. Öğrenciyim burada. Nevruz bayramımız öncelikle kutlu olsun. Burayı çok beğendim. Çok güzel eğlenceler, yemekler, yiyecekler olsun. Arkadaşlarımla çok eğleniyoruz. Salam, Naxçıvan'da 3. ilim. Her sene olduğu gibi bu sene de Nevruzları büyük bir coşkuyla kutladık. Milli yemeklerinizden bize komşularımız her sene olduğu gibi pilav gönderdiler. Lahana dolması gönderdiler. Ondan öncesinde Nevruz'un başlangıcında bir şirinyatların olduğu bir tabak gönderdiler. Biz 3 yıldır buradayız. Naxçıvan'a alıştık artık. Burası bizim bir memleketimiz gibi oldu. Artık biz de Naxçıvanlı olduk dabe. Hem şey öğrenmişik, başa düşmüşük. Çok sevdik aziz milletimizi, arkadaşlarımızı, dostlarımızı.
Qeyd edək ki, Novruz şəhərciyi martın 27-sinə dək hər gün saat 22:00-a qədər davam edəcək. Bu axşamdan başlayaraq ölkəmizin tanınmış ifaçıları da konsert proqramına qoşulacaq. Bugün şəhərciyin səhnəsində xalq artisti İlqar Muradovun unudulmaz ifalarını canlı olaraq izləyə bilərsiniz. Mədinə Rəhimli, Şəfa Səfərova, Samir Mehdiyev, Rahib Babayev, NTV Xəbər.